xeyir olsun, hörmətli tamaşaçılar, İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişidir. Hörmətli tamaşaçılar, bildiyiniz kimi artıq bugün sentyabrın ayının 28-dir və biz 2 gün öncə olduqca mühüm bir hadisəni geridə qoyduq. Ölkəmizdə konstitusiyaya təklif olunan əlavə və dəyişikliklərlə bağlı referendum keçirildi. Bugün artıq referendum haqqında əsl nəticələr açıqlandı və bugün biz studiyamızın qonağı ilə birlikdə ümumiyyətlə referendumun gedişatı, nəticələr haqqında fikir mübadiləsi aparacağıq. Mənim bugünkü qonağım isə Yeni Azərbaycan Partiyası Siyasi Təhlil və Proqnozlaşdırma Şöbəsinin müdiri, Milli Məclisin deputatı Aydın Mirzizadədir. Aydın mənim, xoş gəlmişsiniz. Salam, xoş gördük. Aydın mənim, biz artıq sizlə referendumdan əvvəl bir müsahibə təşkil edib və referendum haqqında fikirlərinizi öyrəndik. Bugün artıq referendumu geridə qoyduq. İstəyərdim ki, bir millət vəkili olaraq referendum ümumiyyətlə nəticələri haqqında və gedişatı haqqında öz şərhinizi bildirəsiniz. Referendum zamanı tələb idi. Referendumda səsvermeyə çıxarılan məsələlər vaxtaşırı cəmiyyətdə səsləndirilirdi. Bu baxımdan cəmiyyət referenduma çox böyük maraq göstərdi. Rəsmi məlumatlara görə seçicilərin təqribən 66% gəldi və onların 91% qoyulan məsələlərə hər cavab verdi. Referendum qabağı təbliğat dövründə həm lehinə, həm əleyhinə kifayət qədər təbliğat kampaniyası keçdi. Amma əleyhinə gedənlər az idi və əleyhinə gedənlər də öz arqumentlərini əsaslandıra bilmirdilər. Söhbət Azərbaycan idarə etmə sistemində günün tələblərinə cavab verən bir mexanizm yaradılmasına gedir. Söhbət icra hakimiyyəti ilə qanunvericilik hakimiyyəti arasında münasibətlər yeni baxımdan gedir. Söhbət sahibkarlığa yeni münasibətdən, sahibkarlığın dəstəklənməsindən, eyni zamanda sahibkarlığın da ölkə quruculuğunda yerinin dəqiq göstərilməsindən gedir və bütün bunların hamısı həllini tapdı. Yəqin ki, yaxın günlərdə Mərkəz Seçki Komissiyası buna yekun vuracaq, Konstitusiya Məhkəməsi öz sözünü deyəcək və ondan sonra isə artıq yeni redaksiya Konstitusiyaya görə müvafiq adımlar atılacaq. Referendum günü mən özüm həm məntəqəmdə səs verdim, eyni zamanda bir neçə məntəqədə Mərkəz Seçki Komissiyası məşvərə qurulu üzvü kimi müşahidə etdim. Böyük fəallıq var idi, insanlar toy bayram kimi gəlirdilər. Övladları nəvələri ilə gələnlər və yaxud da ki, hansısa bir məsələyə bir daha dəqiqlik gətirənlər olurdu. Seçki məcələsinin bütün tərəfləri gözlənilirdi. Siyahlar dəqiqidir, seçki qutuları hamının gördüyü yerdə idi. Gizli şəkildə öz seçimini edə bilirdi, müşahidəçilər var idi. Yəni, bu baxımdan hesab edirəm ki, insanların seçmə hüququna böyük hörmətlə yanaşdı. Fikrimcə, Azərbaycan 27 sentyabrdan artıq özünün tarixinin yeni bir səhifəsinə qədəm qoydu. O qədəm ki, artıq Azərbaycan qarşısında duran məsələlərə operativ və daha yüksək səviyyədə münasibət bəsləyə biləcək. O məsələdən ki, artıq Azərbaycan bugün dövlətçiliyin idarə edilməsinə yeni bir mexanizmlə başlayacaq. Bunlar hamısı gözlənilirdi və yeni redakta Azərbaycan vətəndaşlarının təhlükəsini yüksək səviyyədə qorumağa, onun sosial müdafiəsini təşkil etməyə, sahibkarlığa dövlət tərəfindən qayğının yüksəlməsinə, həmçinin dünya gedən proseslərə adekvat cavab verməyə imkan verəcək. Təşəkkür edirəm. Aydın müəllim, referendum öncəsi müsahibəmizdə qeyd edilmişdiniz ki, o təbliğat təşviqat kampaniyası çərçivəsində siz də növbənizdə bəzi insanlarla görüşmüşdünüz, fikir mübadiləsi aparmışdınız. Yəqin ki, seçici fəallığı haqqında əvvəlcədən sizdə proqnozlar var idi ki, seçicilərin 91% dəyişikliklərə hədiyyə edəcək. İş burasındadır ki, biz cəmiyyətin içərisində yaşayırıq. Tək referendum əvvəli deyil, ümumiyyətlə İnsanlar arasında olduqda insanların düşüncəsini, insanların bu və ya digər məsələyə münasibətini əvvəldən proqnozlaşdırmaq olur. Və Azərbaycan cəmiyyətinin mütləq əksəriyyəti Heydərov yolunun, Cənab Prezident İlham Əliyevin siyasətinin qəbul edənlərdir. Bir qayda olaraq siyasətdə belə bir qızıl qanun var. Əgər iqtidar işləyirsə, öz üzərinə düşən vəzifəni yerinə yetirirsə, onun sosial bazası böyükdür. Müxalifət o vaxt güclü olur ki, iqtidar öz vəzifəsini yerinə yetirə bilmir. Əgər iqtidar
vətəndaşın təhlükəsini təmin edirsə, əgər iqtidar iş yerlərini sayını artırırsa, əgər iqtidar büdcəni artırırsa, yollar çəkilirsə, məktəblər tikilirsə, vətəndaşın mənzil alması üçün həm özünə şərait yaradılır, həm ipoteka fondu yaradılır, sahibkarlara şərait yaradılır, bütün bunlar hamısı olursa, şübhəsiz ki, seçici də həmin iqtidarın dəyişməsində maraqlı olmayacaq. Bu baxımdan hesab edirdik ki, referenduma çıxarılan məsələlər cəmiyyət tərəfindən dəstəklənəcək və 91% kifayət qədər yüksək faizdir. Bununla belə, ola bilsin ki, kimsə bu dəyişikliyin lehinədir, kimsə fərqli düşünür, kimsə hesab edir ki, bu dəyişikliyə ehtiyac yoxdur. Bunun hüququdur, bu hüquqa hörmətlə yanaşırlar. Və bunun nəticəsidir ki, Azərbaycanda referendumda həm lehinə, həm əleyhinə geniş şəkildə kampaniya aparıldı və bundan sonra da bütün bu taleyüklü məsələlərdə demokratik yanaşma Azərbaycan iqtidarının əsas prinsipi olacaqdır. Ali müəllim, biz iqtidar müxalifət məsələlərindən danışdıq tərəflərindən. Seçki prosesinin gedişində də müxalifət belə deyək, bir tərəf durmadı. Yəni, yenə də seçkinin şəffaf və ədalətli keçirilməsinə kölgə salmağa çalışdılar. Xüsusilə sosial şəbəkələrdə, xəbər saytlarında müxtəlif videolar, şəkillər paylaşmaqla. Sizin fikrinizcə, nəyə nail olundu? Əslində, bayaq dediyim kimi, müxalifətin sosial bazası yoxdur. Çünki iqtidar işləyir. İqtidar özlərinin üçün vəzifəni yerinə yetirir. Kimlərsə ya iqtidarın yerində olmaq istəyir, ya nədənsə narazı qalır. Və yaxud da ki, o düşüncəsinə görə fərqli mövqədədir. Və o, müxalifətin əsasını təşkil edir. Amma müxalifət böyük deyil. O, kiçik bir sosial baza imalidir. Amma həmin sosial bazaya iddia edənlərin sayı çoxdur. Ona görə də hər bir müxalif siyasi partiyanın çox az sayda tərəfdarları var. Düzdür, referendum əvvəli təbliğat kampaniyasında ayrı-ayrı müxalifət partiyaları mitinqlər və yaxud hansısa tədbirlər keçirməyə, özlərinin nəzarəti altında olan qəzetlərdə, saytlarda əks təbliğat aparmağa çalışdılar. Ancaq onların müdafiələrinin sayı kifayət qədər azdır. Məsələn, onlar 10 minlərlə insanın tərəfləri olduğunu bildirirlər, amma mitinqlərinə cəmsi 800, 1000, 1500 nəfər gəldi. Hətta 1 milyon nəfər onların tərəfdarı olsa belə, bu çox böyük rəqəm deyil. Çünki Azərbaycanda 5 milyon yarım seçici var. 5 milyon yarım seçicinin 91%-i Cənab İlham Əliyevin siyasətini dəstəklədi. Bu, bir tərəfdən Azərbaycanın qarşısında duran məsələlərin həllinə referendumdan sonraki yanaşmaya dəstəkləmədir. Digər tərəfdən isə 91% Prezident Cənab İlham Əliyevin reytinginin faizidir. Bildiyiniz kimi seçki prosesini həmçinin nüfuzlu beynəlxalq təşkilatların nümayəndələri də müşahidəçi qismində çıxış elədi, həmçinin bəzi inkişaf etmiş ölkələrin parlament üzvləri belə deyək, izlədilər seçkinin gedişini. Ümumiyyətlə, həmin o prosesi beynəlxalq təşkilatlar tərəfindən, inkişaf etmiş dövlətlərin parlament üzvləri tərəfindən izlənilməsi və müsbət qərara gəlməsi ölkəmiz üçün nə vəd edir? Bu göstərir ki, Azərbaycan demokratik hüquqi dövlət kimi beynəlxalq birlikdə nüfuzdadır. Bu göstərir ki, Azərbaycanın dövlətçilik təcrübəsi maraq doğurur. Vaxtaşır Azərbaycan parlamentində bu və ya digər ölkənin parlament nümayəndə heyəti qəbul edilir. Və onların əksəriyyətinin dediyi bu fikir, bir fikir var. Biz dövlət quruculuğunda sizdən öyrənməli xeyli məsələ var. Və heç bir ölkə hesab etməməlidir ki, o dövlət quruculuğunda artıq kamillik dərəcəsinə çatıb, yeniliyə ehtiyac yoxdur. Azərbaycan da belə həmişə öyrənməyə, yenilik tədbiq etməyə çalışır. Amma Azərbaycanın dövlət quruculuğu modeli bugün torpaqlarımızın bir hissəsinin işğal olunmasına, 1 milyondan çox qaçqınımızın olmasına baxmayaraq, cəmiyyətdə stabilliyə, sosial vəziyyətin yaxşılaşmasına, iş yerlərin artmasına, hərbi qüdrətimizin çoxalmasına, ən əsası isə müstəqil daxili xarici siyasət yeritməsinə gətirib çıxardır. Bugün Azərbaycan heç bir ölkənin forpostu deyil. Bugün Azərbaycan özünün seçimində hansısa ölkələrin paytaxtlarına baxmır. Azərbaycan xalqının müstəqilliyi arzusu indiki iqtidar tərəfindən bütünlüklə və bundan sonra da həmişə yerinə yetiriləcək.
Aydın müəllim, bayaq biz müxalifətin seçkinin ədalətli və şəffaf keçirilməsində kölgə salmağa çalışmasından bəhs elədik. Həmçinin içimizdə olanlarla bərabər xaricdə də Azərbaycanın inkişafını gözə götürməyən qüvvələr var. Xüsusilə Amnesty International, Human Rights Watch kimi qərəzli təşkilatlar. Onlar hər dəfə Azərbaycanda önəmli belə deyək, günlərdə nəsə bir qarşılıq yaratmağa çalışırlar. Bu dəfə də özlərinə məxsus nələr deməyə çalışırlar. Azərbaycanda keçirilən seçkinin şəffaflığı onlara əsl cavab oldu deyə bilərikmi? Yəni ki, onlar istəmədiklə cavab aldılar. Birincisi, onlar xarici ölkələrin qeyri-hökumət təşkilatlarıdır. Və həmin o xarici qeyri-hökumətlərin Azərbaycan daxili siyasətinə qiymət verməsi nə hüquqi, nə də mənəvi cəhətcə düzgün deyil. Amma bununla belə vaxtaşırı cəhd edirlər. Burada özlərinin 5-ci kolonunu yaratmağa çalışırlar. Xarici ölkələrin parlamentlərini Azərbaycanla bağlı mənfi və yalan informasiya verməyə çalışırlar. Ancaq nə qədər çalışsalar da, onların burada sosial bazasını yaratmaq mümkün olmur. Azərbaycan vətəndaşı ümumən götürdükdə müstəqilliyin sağlam düşüncənin tərəfdarıdır. Və adını çəkdiyiniz təşkilatlar heç bir halda Azərbaycana nə inkişaf, nə də ki müstəqilliyin möhkəmləməsini gətirib çıxartmayacaqlar. Nədənsə onların hesabatlarında biz Ermənistan Azərbaycana qarşı işğalının pisləndirildiyini görürük. Nədənsə həmin hesabatda biz Azərbaycana qarşı qeyri-objektiv yanaşan hansısa beynəlxalq dairələrin pislənməsini görürük. Və Azərbaycanda insan hüquqlarının qorunması ilə baxılan atılan addımlar da onların hesabatlarında yoxdur. Siz düzgün buyurdunuz, 66% vətəndaşımızın referenduma gəlməsi, 91%-in Cənab İlham Əliyevin siyasi kursuna dəstək verməsi həmin o xarici qeyri-hökumətlərin qara yaxmasına ən gözəl cavabdır. Aydın, təşəkkür edirəm Aydın müəllim ətraflı cavabınız üçün. Aydın müəllim, növbəti sualım beynəlxalq humanitar forumun keçirilməsi ilə bağlı olacaq. Bildiyimiz kimi sabah Bakıda növbəti beynəlxalq humanitar forum öz fəaliyyətinə başlayır. Hər zaman biz alışmışıq paytaxtımızın nüfuzlu belə deyək, beynəlxalq tədbirlərə ev sahibliyi etməsini və sabah da yenə elə tədbirlərdən biridir. Ümumiyyətlə necə qiymətləndirirsiniz? Referendum sonrası Bakı növbəti bir tədbirə ev sahibliyi edir. Bakı Beynəlxalq Humanitar Forumu artıq dünyada tanınan və fəaliyyəti izlənən, genişləndirən beynəlxalq tədbirlərdən biri olur. Bir zamanlar yeni başlayanda Bakını 2-ci Paris, 2-ci Cenevra adlandırdılar. Amma artıq beynəlxalq mətbuatda bəzi hallarda hansısa ölkə yeni bir beynəlxalq tədbir keçirəndə onu 2-ci Bakı adlandırmağa başlayıblar. Foruma 100-dən çox dövlətin nümayəndəsi, bir çox ölkələrin ya indiki ya keçmiş rəhbərləri, siyasi spektrin müxtəlif nümayəndələri, kifayət qədər nüfuzlu olan insanlar gəlir. Humanitar forum adından da göründüyü kimi bəşəriyyətin bugün qarşılaşdığı bütün məsələləri özündə ehtiva edir. Beynəlxalq forumun reytingi kifayət qədər yüksəkdir. Və hesab edirəm ki, Azərbaycan, Bakı bu nüfuzu qazana bilib. Apardığı siyasətlə, özünün daxilində ölkənin yeniləşməsi, modernləşməsi üçün həm Ulu Öndər Heydər Əliyev, həm indiki Prezident Cənab İlham Əliyev atdığı addımlar nəticəsində bugün Azərbaycandan öyrəndəsi, Azərbaycandan baxılası çox məsələlər var. Və bu forumda həm Azərbaycanı tanıyacaqlar, həm də Azərbaycana yeniliklər gətirilməsi bağlı biz xeyli məlumatlar eşidəcəyik. Ümumən götürdükdə beynəlxalq forum Bakını beynəlxalq tədbirlərin keçirdiyi artıq bir mərkəz kimi imicini möhkəmləndirir. Bir müddət əvvəl Bakıda beynəlxalq şahmat olimpiadasının keçirilməsi, indi beynəlxalq forum gələn il may ayında Azərbaycanda 4-cü İslam Həmrəliyi oyunları, ondan bir qədər sonra Bakıda Bakı rallisi keçiriləcək və bunun siyahısı dayanmadan gedir. Biz artıq Bakının beynəlxalq mərkəzlərdən biri olmasına öyrəşmişik. Azərbaycan dövləti, Azərbaycan xalqı bu yüksəyada, bu nüfuza layiqdir. Müstəqilliyimizin təsdiqləyən və müstəqilliyimizə layiq olduğumuzu bildirən faktorlardan biri də Azərbaycanda beynəlxalq tədbirlərin vaxtaşırı keçirilməsidir.
Aydın müəllim, təşəkkür edirəm. Çox sağ olun. Artıq hörmətli tamaşaçılar da bilir ki, Aydın müəllim bizim studiyamızın əziz qonağıdır və çox sağ olun ki, hər dəfə təqdimimizi qəbul edib səmimiyyətlə bizim suallarımızı cavablandırır. Belə hörmətli tamaşaçılar, siz ki, Sahil İnternet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Mənim bugünkü qonağım bir daha nəzərdə çatdırmaq istəyirəm ki, Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Siyasi Təhlil və Proqnozlaşdırma şöbəsinin müdiri Aydın müəllim Mirzəzadə oldu. Bir daha təşəkkür edirəm. Hörmətli tamaşaçılar, sizinlə sağollaşırıq. Bizdən bugünlük bu qədər. Sağ olun, salamat qalın.